pəncərə. Nədir pəncərə? Geniş anlamda dördkünc bir predmet. Əlbəttə, onun da formaları müxtəlif olur. Pəncərədən pəncərəyə də fərq var. Ancaq ümumilikdə götürsək, bu məhdud çərçivəli quruluşa malik bir formadır. Və bu anlayışı bir qədər məcaziləşdirsək, düşünürük ki, əsas məsələ bu formanın daxilində olanlarda və onların bu çərçivələrə nə dərəcədə sığıb-sığmamasındadır. Şübhəsiz ki, yer üzündə nə qədər insan var, o qədər də nöqtəyi nəzər, baxış bucağı və onların müəyyən qəliblərə salan çərçivələr var. Pəncərə verilişinin bugünkü qonağı, millət vəkili Rəbiyyət Aslanovanın da özəl pəncərəsi, ondan dünyaya baxış prizması, orada olanlar və olmayanlarla tanışlıq bu gözəl xanımın iç dünyasını bizlərə daha aydın göstərmiş oldu. Rəbiyyət xanımın pəncərəsindən bu dünya necə görünür? Bilirsiniz, pəncərə dedikdə dördkünc bir predmet nəzərdə tutulur. Bunun dörd küncü var. Və pəncərənin tərəfləri hər hansı bir məhdudiyyətdir. Yalnız o pəncərədən görmək olur. Sanki bəşər övladı dünyada hər şeyi bir kvadrata salır. Dörd bucağa salır. Və bu bir ölçü qoyur, bir sədd qoyur. Buradan o tərəfə keçmək olmaz. Bu hər şeyin səddidir. Və hətta belə bir dilimizdə sözü var, gözəl bir söz var. Həddi keçmə, səddi keçmə və s. Və pəncərə də sanki, pəncərədən baxanda da müəyyən bir hissəni görürsən, oradan o tərəfi görmək olmur. Və bu yalnız və yalnız dörd küncün içində. Ancaq mən yuvarlaq predmetləri daha çox sevirəm. Yuvarlaq görmək ehtimalını daha da artırır. Və ona görə mənim üçün dünyaya baxmaq bir pəncərədən baxmaq deyil. Yuvarlaq bir predmetdən baxmaq. Onun imkanları da daha genişdir. Bilirsiniz, mənim Salvador Dali niyə xoşuma gəlir? Çünki Salvador Dali bir rəssam olaraq hadisələrə, proseslərə, insanlara, dünyaya tək pəncərədən baxmırdı. Onun bütün belə deyək, rəsmləri yuvarlaq xarakterdə açıyırdı. İspan arxitektoru Antonio Gaudi hətta ən böyük qüllələri belə kəskin kvadrat kimi çəkmədi, düzəldirmədi. O da yuvarlaq bir, başqa bir həndəsi figur şəklində yaratdı. Çünki insanın qafası hər şeyi kvadratın içərisinə salmağa, hər şeyi konkret ölçülərin içərisinə salmağa alışıb. Bəlkə bizim belə faciəmiz bundan ibarətdir ki, hər şeyə çox kəskin sədlər qoyuruq. Və o səddə aşan insanlar, bəlkə də daha cəsarətli insanlardır. Mənim pəncərəm bu biri pəncərələrdən biraz fərqlidir. Mən dünyanı daha geniş, daha yuvarlaq bir figurun içərisində görmək istəyirəm. Mən heç nəyin kənarında olmaq istəməzdim. Həmişə mübarizlik bəlkə ondan irəli gəlir ki, bütün hadisələrin epitsentrində olmaq mənə qədər daha yaxşıdır. O zaman onun mahiyyətini anlayırsan, ondan çıxış yolunda başa düşürsən və yalnız mərkəzdən başlayan yol yavaş-yavaş fırlanır. Spiral necə başlanır? Mərkəzdən yavaş-yavaş yüksəkliyə doğru. Əsas olur ki, onu bacarasan. Allah qüvvət versin. Rəbiyyət xanım, gözəl xanımsınız və sevimli şairimiz Vaqif Səmədoğlunun sizin haqqınızda dediyi sözlər bir daha bunu təsdiq edir. Təbii ki, bu mahnının yaranmasının tarixçəsini də bilmək maraqlıdır. Amma mən soruşmaq istəyirəm ki, bu gözəlliyiniz nəyə kömək edir həyatda? Nəyə mani olur? Yox, mən əvvəl onu demək istərdim ki, Vaqif Səmədoğlunun mənə ünvanladığı gözəl sözlər bu bir xarici gözəlliyə görə deyilmiş sözlərdir. İnanın. Bəlkə də uzun illər bir yerdə çalışdığımıza görə, yəni Azərbaycan Respublikası Milli Məclisində bir yerdə çalışdığıma görə, bəlkə də onun gözəllik haqqında olan, belə deyək, o fikirlərinə, o tələblərinə cavab verdiyimə görə bu cür yazmışdı. Ancaq mən inanmıram ki, bəlkə də bu bir şair təxəyyülünün şişirdilmiş bir formasıdır. Mən yalnız bu cür qiymətləndirirəm. Amma gözəllik nəyə kömək edir? Bunu bizdən çox-çox öncə deyə bilər.
Dostoyevskidən bu yana tutmuş hər bir kəs gözəlliyin dünyanın xilas edicisi olduğunu deyib. Amma mən biraz başqa cür fikirləşirəm. Mən elə gəlir ki, ilk öncə gözəlliyin özünü xilas eləmək lazımdır. Gözəllik dedikdə mən insan mənəviyyatını nəzərdə tuturam, təbiəti nəzərdə tuturam, insan münasibətlərini, tariximi, dilimi, bunlar hamısı gözəl olan şeylərdir. Və ona görə ilk öncə onları qorumaq lazımdır, onları sabaha ötürmək lazımdır. Və elə olarsa, sözsüz ki, o gözəllik də bəşəriyyəti xilas eləyəcək. Əks təqdirdə gözəllik öz-özündə heç nəyi xilas eləyə bilmir. Gözəlliyə yardım olmasa, gözəlliyə kömək olmasa, gözəlliyi xeyrxahlıqla işıqlandırmasan və gözəlliyin keşiyində duran böyük güc olmasa, cəsarət olmasa, gözəllik öz-özlüyündə çox zərif olduğu üçün də bəlkə də çox tez məhv ola bilən bir varlıqdır. Siz təbii ki, bir filosof kimi daha qlobal cavab verdiniz. Yəni, bu suala. Amma sizə şamilən bunu soruşsaq? Mən yenə də söhbət hansı gözəllikdən getdiyini dəqiq deyə bilmirəm. Əgər bir vətəndaş kimi gözəl vətəndaş deyirlərsə, sözsüz ki, bu mənə yaşamağa yardım edən bir məqamdır. Əgər bir müəllim kimi gözəl müəllimdir deyiblərsə, deməli, mən doğrudan da yaxşı tələbələr yetişdirmişəm. Əgər gözəl bir ana deyiblərsə, deməli, mən doğrudan da gözəl övladlar yetişdirmişəm. Əgər gözəl nənə deyiblərsə, deməli, mənim qarşımda nəvəmi böyütmək kimi böyük bir gözəl məsuliyyət var. Gözəl insan deyiblərsə, deməli, cəmiyyətdə haradasa öz yerimi tuta bilmişəm və bu mənim üzərimə bir daha böyük məsuliyyətlər qoyur ki, o mənə deyilən o adları qoruyum, saxlayım. Mən gözəli yalnız belə başa düşürəm və bu mənada mənə kömək olub. Ulu Tanrı gözəlliyi bölüşdürərkən, paylayarkən bütün canlıların erkəyinə gözəllik verib. İnsana çatanda Ulu Tanrı gözəlliyi bizim xanımlarımıza bəxş eləyib. Amma xanımlarımızın içərisində gözəllər çoxdur. Amma Rəbiyyat xanım şahanə gözəldir. Yəni, Azərbaycan xanımının gözəlliyi xüsusilə bu ictimai siyasi fəaliyyətdə mən onu xüsusilə qiymətləndirirəm. Çünki biz çox xarici ölkələrə gedirik, çox məclislərdə çıxış edirik. Ona görə də Azərbaycan xanımı Rəbiyyat xanım kimi hazırlıqlı olanda, dərin elmi biliyi olanda, dərin məlumatlarla mübarizə kürsünə qalxanda o gözəllik, o kürsüyə yaxınlaşarkən, gedərkən bir Azərbaycan xanımları məxsus sona yerişi, qəddi-qamət, məğruruq, qürur hissi duruşundan tökülür. Bunların hamısı insana çox gözəl təsir eləyir və bu baxımdan da mən bayaq dediyim xüsusiyyətlərin hamısında Rəbiyyə xanımın şahanə gözəlliyi ona daha böyük yaraşıq verir. Əlbəttə, gözəllik dünyanı tam anlamda xilas etmək iqtidarında olmasa da, insana bir çox məqamlarda kömək edir. Ancaq ağıllı və müdrik insan, ələl xüsus da qadın, gözəlliyinin müvəqqəti olduğunu anlayaraq çalışır ki, insanların xatirəsində təkcə öz gözəlliyi ilə yox, amalları, xeyirli işləri və qoyub getdikləri ilə yadda qalsın. Bunu tam mənada Rəbiyyət xanıma şamil etmək olar. Çünki zahiri gözəllikdən savayı, bu xanımı hər zaman ucada saxlayan həm də onun savadı, biliyi və peşəkarlığıdır. Bir də Rəbiyyət xanımın həyatında çox önəmli bir məqam var. O da Rəbiyyət Aslanovanın böyük bir nəslin, əfsanəvi Şeyx Şamilin davamçısı olmasıdır. Mən onu böyük bir qürur hissi ilə söyləmək istəyirəm. Çünki bu mənim üçün çox vacib bir məqamdır. Mənim ulularım Dağıstanın çox kəndindən Azərbaycana köçmüş insanlardır və bugün də soyadları Çoxovlardır. Balakəndə yaşayan insanlar Katex kəndində çoxlar nəslini gözəl tanıyır. Yəni, təhrif olunmuş çox sözünün təhrif olunmuş forması çoxlar nəslini gözəl tanıyır və mən bundan qürur hissi yaşayıram. Çünki o böyük nəslin bir növ davamçısıyam, davamçısı olaraq qalıram və bu böyük nəslin ən gözəl keyfiyyətlərini gələcəyə ötürmək, mən və mənim övladlarımın ötürmək kimi böyük missiyası var. Və sözsüz ki, mənim taleyimdə həmin gün çox vacib bir gündür. 1997-ci ilin dekabr ayının 3-ü idi və həmin zaman ulu öndərimiz böyük Heydər Əliyev cənabları Azərbaycanda Şeyx Şamilin 200 illik bir tarixi qeyd olunurdu. Və o zaman Dağıstandan da böyük nümayəndə heyəti gəlmişdir. Və Azərbaycandan da Şeyx Şamil nəslindən olan insanların orada çıxış etməsi nəzərdə tutulmuşdur. Şeyx Şamil nəslindən olan başqa digər adamlar da çıxış edirdi və o cümlədən mən də çıxış etdim. Mən o günü heç vaxt yadımdan çıxartmaram. Böyük öndər qarşısında çıxış etmək opera balet teatrında və bugün Azərbaycanda da çoxları o günü çox gözəl xatırlayır. Və
Mənim orada bir sözüm oldu. Mən söylədim ki, biz Azərbaycanda yaşayan milli azlıqlar bugünü heç vaxt unutmarıq. Və ulu öndərimiz onlara çıxış etdi və söylədi ki, Azərbaycanda milli azlıq ifadəsi yoxdur. Azərbaycanda böyük azərbaycançılıq ideyası var. Yəni, milləti milli azlığa, milli çoxluğa bölmək olmaz. Və bu, doğrudan da dövlətçiliyimizin fəlsəfəsi əsası olan milli azərbaycançılıq ideyasının məhz bariz nümunəsi idi. Və o vaxtdan başlayaraq mən bugünkü günə qədər nə milli azlıq ifadəsini işlətmirəm, nə etnik azlıqlar ifadəsini işlətmirəm. Və doğrudan da o gündən mənim əqidəmə çevrilən, mənim əqidə simvoluma, kredama çevrilən bir ifadəni, böyük Azərbaycan və azərbaycançılıq ideologiyasının əsas prinsiplərini rəhbər tutaraq yaşayıram. Rəbil xanım, demək olarmı ki, həmin o gecədəki Ulu Öndər Heydər Əliyev ilə görüşünüz sizin həyatınızda bir dönüş nöqtəsinə çevrildi və kariyeranıza start verdi? Bir mənalı. Demək olar ki, bugünə qədər gəlib çatmağımda həmin gecənin böyük rolu oldu və o zaman Ulu Öndərin görünür diqqətini cəlb eləyən həmin o çıxış sonradan mənim həyatımı işıqlandıran bir mayaka çevirdi və bugün mən bir daha böyük minnətdarlıq hissi ilə həmin günü xatırlayıram və bir məqamı çox xüsusi qeyd etmək istərdim. Ulu Öndərimiz insanları bilik və bacarığını qabiliyyət və istedadını. Çox gözəl bilib ona böyük qiymət verən insan idi. Və o zaman, nəinki o zaman, bugün də minlərlə insan söyləyə bilər ki, onun istedadının üzə çıxmasında, onun cəmiyyətə təqdimatında Ulu Öndərimizin nə qədər böyük rol olub. Müəyyən bir nostalgiya hissi varmı o zamanlar üçün? Demək istəyirəm ki, çox vaxt eşidirəm Heydər Əliyevi şəxsən tanıyan və tanımayan adamlardan ki, onun üçün darxırlar. Sizdə də bu hissiyat olurmu? O hissiyat olmadan yaşamaq mümkün deyil. Bilirsiniz, mən həmişə səsi üçün darxıram. Çünki biz tez-tez eşidirdik, tədbirlərdə olurduq. Sözsüz ki, bugün də onun səsini eşidəndə insan bilirsiniz, həmin günlərdə günlər üçün doğrudan da bir nostalgiya mı deyim, bir ağır mı yaşayırsan? Yəqin ki, mənim həyatımda, nəinki mənim, bütün Azərbaycanın həyatında əvvəlsiz rol olan bir insanın cismani yoxluğundan razılaşsaq da, amma onun o mənəvi varlığı həmişə yanımızdadır. Siz Milli Məclisdə İnsan Hüquqları Daimi Komitəsinin sədrisiniz. Və əgər belə demək olarsa, bizim hüquqlarımızı ən yüksək səviyyədə, yəni dövlət, hökumət səviyyəsində qoruyursunuz. Əvvəla ondan başlayaq ki, Azərbaycanda Azərbaycan vətəndaşının hüquqlarını Azərbaycan Milli Məclisinin İnsan Hüquqları Komissiyasından öncə Azərbaycan Respublikasının Ali Qanunu olan Konstitusiya qoruyur. Azərbaycan vətəndaşının hüquqlarını Azərbaycanın milli qanunvericiliyi qoruyur. Və sözsüz ki, biz də İnsan Hüquqları Komitəsi olaraq Azərbaycan milli qanunvericiliyinin zənginləşməsində, təkmilləşməsində iştirak edirik. Təbii ki, yazılan qanunlarımız həqiqətən də çox gözəldir, çox da alidir. Sadəcə olaraq, bəzən insan hüquqları öz vəzifəsini icra edən məmurlar tərəfindən pozulur. Bununla biz tez-tez rastlaşırıq. Yox, mən deməzdim ki, bütün o insan hüquqlarının pozulması əsasən məmur vətəndaş müstəvisində baş verir. Bu, yox. Bir dəfə mən çıxışlarımın birində demişdim ki, məmur gözəl anlamalıdır ki, günün birində o özü də özünə bənzər bir məmurla rastlaşacaq. Və o zaman anlayacaq ki, insanların hüquqlarının tapdalanması nə deməkdir. Ancaq mən onu da inkar etmək istəmirəm. Mən biraz səmimi olmaq istərdim ki, bəli, var, elə məqamlar var. Və bu, ən yüksək ranklı məmurlar səviyyəsində deyil. Deyərdim ki, orta səviyyəli məmurlarda daha çox nəzərə çarpır. Bununla mən yüksək ranglı məmurların müdafiəsində də durmaq istəmirəm. Adicə, yəni onların işindən daha çox orta səviyyəli məmurlar daha çox vətəndaşlarla belə deyim, qarşılaşır. Və o zaman o hüquqların pozulmasına belə rast gəlir, yol verilir.
Ancaq digər səbəblər də var, digər məqamlar da var. Bugün Azərbaycanda insan hüquqlarının qorunması ilə əlaqədar olaraq bütün işlər görülür. Bugün Azərbaycanda insan hüquqlarının qorunması ilə əlaqədar olaraq milli fəaliyyət proqramı planı var, mövcuddur və bu planın hər müddəası ona yönəlib ki, Azərbaycan cəmiyyətində elə bir, bir demografik qrup yoxdur ki, sosial demografik qrup yoxdur ki, onun belə hüquqları orada əks olunmasın. Valideyn himayəsinə məhrum olan uşaqların ailələrə verilməsindən tutmuş, yaşlı insanların artıq müəyyən bir həddə çatmış, yəni yaş həddinə çatmış insanların gələcək taleyi üçün belə məsuliyyət hissinin yaşanılması. Bunu göstərir ki, Azərbaycan dövləti öz vətəndaşının sabahı üçün məsuliyyət yaşayır. Yaşadığımız dövlətin ali prinsipi məsuliyyətli dövlət, məsuliyyətli vətəndaş prinsipidir. Bu qarşılıqlı münasibət olmasa dövlət yaşaya bilməz. Bu qarşılıqlı münasibət olmasa dövlətin sütunlarında maraqlı olan vətəndaş ola bilməz və bu baxımdan Azərbaycanda hər şey edilir. Ancaq bir məsələ var. Bugün Azərbaycanda insan hüquqlarının qorunmasına danışanda biz ilk növbədə öz vətənindən qovulmuş qaçqın və köçkün vətəndaşlarımız haqqında danışmalıyıq. Ki onlar bugün Ermənistanın işğalçı siyasəti nəticəsində yurdundan, torpağından, vətənindən uzaq düşüblər. Yəni, bax, budur. Bugün 9 milyon əhalisi olan Azərbaycanın, deyək, 9-da 1 vətəndaşı qaçqın köçkün həyatı yaşayır. Budur. Və bizi ağrıdan da odur ki, bugün bayrağına sürh, demokratiya sözü yazan dövlətlər heç bu qaçqın köçkünlərin taleyindən danışmırlar, buna biyanədirlər və ən çox narahat edən odur ki, gəlirlər, görürlər, ancaq beynəlxalq qurumlara qayıtdıqdan sonra heç bunu sanki görməmiş kimi özlərin görməməzliyə vururlar. Bax, bu çox ağrılı məqamdır. Rəbiyyət xanım, Azərbaycanın bu gözəl xanımı xaricdə bizim bədnam qonşularımıza qarşı mübarizədə, bizi sevməyən xarici ölkələrin bəzi dırnaqarası xadimlərinə qarşı mübarizədə dönüb olur bir aslan. Və Rəbiyyət xanımın o gözəlliyini saxlaya-saxlaya o gözəlliyin içərisindən bir vulkan püskürür ki, gəl görəsən. Olubmu? Məktəbdə institutda oxuyarkən, gənclik çağlarında, həyatda, işdə, nə vaxtsa sizin özünüzün hüquqlarınızı pozublar. Çox olub və nə yaxşı ki, olub. Və mən hesab edirəm ki, insana qarşı olan belə haqsızlıq insanın haqqın carçısına çevrilir, haqqın müdafiəçisinə çevrilir. Bəzən o haqsızlıqla razılaşmaq istəmirsən, o haqqın zəifliyini görürsən və onun müdafiəsinə qalxırsan, onda özündə güclənirsən və Cabir Növruzun çox gözəl bir sözləri var idi. Deyirdi, dəydikcə taleyin sərt zərbəsi, nur saçıb ömrümün hər zərrəsi. Və ona görə hesab edirəm ki, bu olmalıdır. Olmalıdır, həyatda olmalıdır. Həyatda elə insanlarla, haqqı əzən insanlarla rastlaşmasan, onda haqqın qədrini də bilməzsən, başqasının nə çəkdiyini anlamazsan və başqasından yardım üçün qüvvəni də səfərbər edə bilməzsən. Mən çox təəssüf edirəm ki, şairin adım yadımda deyil. Amma belə bir sözlər var idi, vur məni, öldür məni, qul olub əyilmərəm. Sümeymə düşməyən, sən çaldığın havaya mən oynaya bilmərəm. İnsanın öz mövqeyi olmalıdır, öz yeri olmalıdır. Kiminsə zoran ona qəbul etdirmək istədiyi həqiqətlərə qarşı bir əks mövqeyi olmalıdır. Yəni, mənim öz həqiqətim var. Mənim həqiqətim sənin həqiqətinlə belə deyək, müqayisədə bəlkə də daha üstündür. Və buna görə ona təqdim olunan hər bir sözü, hər bir münasibəti həqiqət kimi qəbul edə bilməz. Rəbiyyə xanım, elə hadisələr olubmu ki, sayənizdə ədalət bərpa olub və siz bunu öz şəxsi qalibiyyətiniz kimi qəbul etmisiniz? Çox və bu özümün yox başqalarına münasibətdə olub. Mən elə gəlir ki, mən bugün bunu efirdən səsləndirirəmsə, mən bunu qətiyyətlə deyirəm və inanaraq deyirəm ki, nə qədər insanların haqqını qorumuşam, nə qədər insanların hüquqlarının tapdalanmasının qarşısını ala bilmişəm və buna görə də bundan bir mənəvi zövq alıram və bu, mənim üçün çox vacib olan bir məqamdır. Bəlkə də həyatımın mənasıdır. Siz daha müşahidəçisiz, yəni bu mənada. Daha çox harada pozulur insanların haqqları və hüquqları? İnsanın haqqı orada pozulur ki, insan özü öz haqqının nədə oldu, haqlı olduğuna qətə əmin olmur. İnsanın haqqı orada pozulur ki, insan əmin olur, ancaq ona qarşı qalxmaq əzm olmur. İnsanın haqqı orada pozulur ki, o şərə qarşı mübarizə əzmində olmur, mübarizə edə bilmir və insanın haqqı bir də orada pozulur ki, o bir acizlik nümayiş etdirir. Aciz insanın hüquqlarını pozmağa nə var? Ona görə, əgər insanın içərisində bir qiyamçı ruhu yoxdursa, yəni qiyamçı dedikdə mən o şərə qarşı bir qiyamçılığı nəzərdə tuturam, bir qiyamçı ruhu yoxdursa,
Əgər gözünün qarşısında baş verən cinayətə, gözünün qarşısında baş verən ədalətsizliyə göz yumursa, əlbəttə ki, onda elə hüquqların da pozulması olacaq, bir insanın digərini alçaltması da olacaq və buna görə də müxtəlif sahələr var. Müxtəlif sahələr var ki, o yerdə azacıq da olsa bizim biganəliyimiz, bizim laqeydliyimiz, bizim başqasına qarşı münasibətdə məndən keçdi, sənə dəydi prinsipinə rəhbər tutmağımız insan hüquqlarının pozulması ilə nəticələnəcək. Yəni, bu təkcə bizim cəmiyyətdə deyil, bu ümumiyyətlə bəşəriyyətin bugünkü durumudur. Belə olmasaydı, bəşəriyyətin ən böyük güclü dövlətlərin gözü qarşısında konfliktlər olmazdı. Güclü dövlətlər özünü dünyanın ağası sayan dövlətlərin gözü qarşısında bir işğalçı dövlət digər dövlətin torpağını işğal etməzdi. İnsanlarını qaçqın köçkünə çevrilməzdi. Və əgər belə olmasaydı, doğrudan da beynəlxalq qurumların gözü qarşısında bu qədər konfliktlər başa verə bilməzdi və bunların çözülməsi prosesi ləngiməzdi. Bax, sizi bir xanım kimi, sizi bir insan kimi nə əzə bilər, nə tarazlıqdan çıxarda bilər? Məni nə əzə bilər? Maraqlı sualdır. Çox maraqlı sualdır, məni nə əzə bilər? Deyim ki, kiminsə haqqın tapdalaması, mən ona imkanı vermərəm. Deyim ki, kiminsə laqeydliyi, yəqin yaşımın o vaxtı deyil ki, mən laqeydliyə, biganəliyədən əziləm, qırılam. Məni nə əzə bilər? Məni millətimə qarşı münasibət, yəni beynəlxalq qurumların millətimə qarşı münasibəti. Azərbaycan adlı məmləkətə olan təhdidlər əzə bilər. Ancaq bu da o demək deyil ki, mən əzilərəm. Yəni, mən bir Azərbaycan xanım, Azərbaycan vətəndaşı, Azərbaycan anası kimi danışıram. Ancaq bu o demək deyil ki, mən əzilərəm, mən qırılaram. Əksinə, mən bütün gücümü, bütün qüvvəmi səfərbərliyə alıb, həmin o şərə qarşı yenə ayağa qalxaram. Bilirsiniz, zümrüd quşu haqqında əfsanə bir əfsanə deyil. Zümrüd quşu yanır, yanır, külə çevirir, amma yenə də küldən zümrüd olaraq, zümrüd quşu olaraq qalxır. Və məmləkətimin, xalqımın belə bir potensialı var, belə bir gücü var. Və bizi qırmaq olmaz, bizi əzmək olmaz. Və heç kəsə mən əzilmək, qırılmaq arzulamıram. Ona görə də məni heç təsəvvürmə gətirə bilmirəm, nəsə qıra bilər, nəsə məhv edə bilər. Allah taleyin zərbəsindən qorusun, saxlasın. Konkret insanın deyil, taleyin, qismətin zərbəsindən qorusun, saxlasın. Amma qalan şeylər, qalan şeylərin təsirinə o qədər də inanmıram. Bilirsiniz, Rəbiyyət xanım, məni təbii ki, maraqlandırır ki, siz həyatda necəsiniz? Yəni, elə məqamlar olurmu ki, zəiflik və acizlik hiss edirsiniz? Qadına xas olan bir histir bu. Mən istəmirəm ki, cəmiyyətdə qadına qarşı münasibətdə belə mövqədən yanaşsınlar. Qadın zərifdir, qadın yazıqdır, qadın acizdir, qadın həssasdır, boş sözlərdir. Mən belə şeylərə inanmaq istəmirəm. Qadın haqqında danışanda tamamilə başqa kriteriyalarla danışmaq lazımdır. Qadın güclüdür, qadın qətiyyətlidir, qadın cəsarətlidir, qadın hər cür yükün altına girmək iqtidarında olan bir insandır. Necə olur ki, ən çətin məqamlarda qadınlar, bəlkə deyərdim, kişilərdən daha çox qətiyyətli olurlar. Qadın ailəsini böyüdür, qadın övladını yetişdirir, qadın cəmiyyətdə çox böyük mövqəyə malikdir və qadına yazıq deyərək qadını yazıqlaşdırmaq lazım deyil, qadına aciz deyərək onu acizləşdirmək lazım deyil, qadına sən güclüsən, sən bacarıqlısan, sən əzimkarsan, sən cəsarətlisən deyərək qadın yüksətmək lazımdır. Qadın budur. Ancaq nədənsə cəmiyyətdə və bəşəriyyətdə həmişə tarixən qadınlara tamam başqa bir mövqədən yanaşıblar. Zəriflik tamam bir ayrı şeydir, zəiflik bir ayrı şey. Qadına zərif deyiblər, zəif deyiblər, ona görə bəlkə də qadını kiçildiblər. Qadın anadır, qadın yaradıcıdır. Yaradıcının isə zəif olmaq haqqı yoxdur. Qadının haqqı tamam bir başqadır. Və ona görə mən o cür onu siz deyən kimi qəbul edə bilmirəm. Rəbiyyət xanım, yəni hərdən bir gecələr üzünüzü yastığa gizlədib ağlamırsınız. Qətiyyən. O mümkün olan bir şey deyil. O mümkün olan bir şey deyil. Bilirsiniz, insanın nəyə haqqı var, nəyə haqqı yoxdur, onu çox gözəl bilir. Elə bilməyin ki, yəni bugün kim mən, uzun illər bundan əvvəlki bir rəviyyətlə eyniyəm. Yox, ola bilər. Ola bilərdi ki, elə zamanlar olmuşdu ki, mənim də müəyyən zəifliyim, müəyyən acizlik sözündən mən nifrət elədiyimə görə o sözü dilimə gətirmərəm. Zəifliyim, müəyyən kövrəkliyim olmuşdu. Ancaq günün birində mən anladım ki,
Dünya zəifləri sevmir, dünya kövrəkləri sevmir, qoç döyüşünə qoç dayanır. Bu dünyanın keşməkeşli günlərinə qarşı, çeşitli fəlakətlərinə qarşı içində olan ikinci bir qüvvəni, ikinci bir məni köməyə çağırmalısan və anlamalısan ki, nə qədər güclü olmaq lazımdır ki, dünyanın səninlə olan bu oyununda qalib çıxasan, zəif çıxmayasan və uduzmayasan. Bu bir oyundur. Bu taleyin, qismətin, dünyanın səninlə bir oyunudur. Nə, ya sən güclü olaraq aparıcı olacaqsan, ya da ki, çox zəif bir məxluqa çevriləcəksən və qadın kişiliyinə nasıl olmayaraq səni əzəcəklər. İnsanın özün-özünə hörməti olması üçün sözsüz ki, nəyə qadir olduğunu özü anlamalıdır. Mən kiməm? Gücüm nədədir? Qabiliyyətim nədədir? Bacarığım nədədir? Və mən bütün bu hadisələrə münasibətdə hansı mövqeyi tutmalıyam? Özünü dərk etmək lazımdır, yalnız və yalnız. Çünki insanın içərisində elə bir enerji var, elə bir güc, elə bir qüvvət var ki, bəlkə də başqalarının ona edəcəyi yardımdan qat-qat artıq. Ona görə özünə inan, öz gücünə inam, öz gücünü səfərbər etmək imkanı bu insan üçün. Yəni, bir daha təkrar edirəm, qadın və kişiliyi ilə asılı olmayaraq hər kəsə lazım olan bir şeydir. Amma yastığın baxmaq, yastığa sökənərək hönkür-hönkür ağlamaq, bilmirəm, düzdür, digər bir fikrim var mənim. Bugünkü bəşəriyyət ağlamağı yaddan çıxardıb. Ona görə yaddan çıxardıb ki, bəlkə də içərilərində bir tamamilə başqa hisslər, başqa duyğular yaranır, yaşayır. Mən ağlamağı iki cür nəzərdə tuturam. Mən bir insanın ağrılı gününü görüb, yaxud bir məni duyğulandıran bir film, bir musiqidən ağlaya bilərəm. Ancaq öz zəifliyimə görə ağlaya bilmərəm. Bu tamamilə ayrı-ayrı şeylərdir. Məsələn, hətta musiqiyə münasibətdə belə mənim başqa fikrim var. Mən vampir musiqiləri sevmirəm. Mən insanı zəiflədən, insanı xatirələrə dalmağa məcbur edən musiqiləri də sevmirəm. O insanı dünənə aparır, o insanın əlindən olan bu enerjisini alır. İnsanı tamamilə başqa bir dünyaya aparır, yəni reallıqdan uzaqlaşdırır. Bilmirəm, mənim bir daha təkrar edirəm, mənim belə bir musiqiyə də hətta münasibətim tamam başqadır. O ki, qalsın, reallıq olsun. Əgər gün siyasətdə olmasaydınız, fəlsəfənin də elə siyasətlə müəyyən bağlılığı var. Hansı peşənin sahibi olardınız? Hansı peşədə peşə sahibi kimi daha görərdiniz özünüzü? Mənim aləmdə əksəriyyəti həkim idi. Anam da həkim idi, nənəm, qohumlarım içərisində. Bugün də həkimlərimiz çoxdur və onlar çox arzulayırlar ki, mən həkim olum. Amma tələ belə gətirdi ki, mən həkim olmaq arzusundan vazgeçməli oldum və Bakı Dövlət Universitetinin tarix fakültəsinə daxil oldum. O zaman tarix fakültəsi, yəni bizim zamanlarımızda tarix fakültəsi raykom katibləri hazırlayan fakültə kimi qiymətləndirilirdi. İdarəçilikdə və s. önəmli olan bir fakültə sayılırdı və həmin fakültəyə daxil oldum. Ancaq fakültəni bitirdikdən sonra fəlsəfəni ixtisas olaraq seçdim. Bəlkə bu mənə daha yaxın idi. Yəni, tarix boyu zərrə-zərrə toplanmış fəlsəfi düşüncələri bilmək, öyrənmək, yəni bəşəriyyətin əldə etdiyi o böyük, ən qiymətli sərvətə sahib olmaq, yavaş-yavaş sahib olmaq mənim üçün çox yaxın olduğuna görə mən filosof. Filosof yox, filosof demək biraz həddindən artıq qeyri-təvazökarlıq olar, fəlsəfə müəllim oldum. Və bu da mənə elə gəlir ki, mən elə öz yolumu düzgün seçmişdim. Çox banal da səsənsə, ancaq yenə ikinci dəfə dünyaya gəlsəydim, yenə də bu sənətimi seçərdim. Çünki bu sənəti o qədər üstünlükləri var ki, mənim üçün üstünlükləri var. Bu, rahat həyat tərzidir. Rahat həyat tərzi deyəndə siz onun maddiyə tərəfini fikirləşməyin. Bu, artıq insanın proseslərə, hadisələrə baxışında bir əminamanlıq, bir rahatlıq, ruhi əminamanlıq verən bir sənətdir. Artıq anlayırsan ki, məni bugün düşündürən suallara min illiklər bundan əvvəl başqa bir rəbiyyə cavab verib. Ən gözəl bir filosofumuz, şərq filosofu xanım Rəbiyyə Əl-Ədəbiyyə, Bəsrə Sufi Məktəbinin banisi Rəbiyyə Əl-Ədəbiyyə bunlara çoxdan cavab verib və məni bugün düşündürən, məni narahat edən məsələlər əsrlər boyu bu və digər böyük zəkə sahiblərinin süzgəcindən keçib və sanki hazır cavablar şəklində mənə çatıb. Ancaq bugün məni də narahat edən məsələlər var ki, bugün dövrün, zamanın tələbinə uyğun olaraq, mən də onlara hansısa bir cavablandıraraq sabaha ötürməliyəm. Bundan gözəl peşəmi olar, bundan gözəl bir işmi olar. Ona görə mən elə gər ki, mən elə öz yerimdəyəm, öz sənətimi seçmişəm və
Amma siyasətdə olmağınız, çünki həddinə artıq çox vaxt sərf edirsiniz. Siyasətdə olmağımı yəni, da kömək edən bəlkə elə sənətimdir. Yəni, hadisələrə təmkinlə münasibət bəsləmək, hadisələrin ümumi inkişaf istiqamətini qabaqcadan görə bilmək, bunun nə ilə nəticələnəcəyini bilmək. Bütün bunlar hamısına elə mənə yardımçıdır. Ona görə siyasətlə fəlsəfəsiz dediyiniz kimi siyasətin özünün fəlsəfəsini anlamaq. Bu çox vacib məqamdır. Və burada azacıq olsa tələsgərlik etmək, bu zarada azacıq olsa başqa mövqelərdən çıxış etmək mümkün deyil. Çünki bir şeyin ki, artıq son nəticəsini görə bilirsən, bir şeyin ki, istiqamətini, inkişaf istiqamətini, meyillərini müəyyənləşdirə bilirsən, bu artıq mənə çox kömək edir. Yəni, biri o birisinə heç nə uğurlamır. Əksinə tamamlayır. Mənim Facebook-da, ictimai figur saytımda özümün bir ifadəm var. Allah insanı Pareto optimal yaradır. Kimə, nəyi, nə qədər. Yəni, bir tarazlıqda yaradır. Amma kimsə onun sevgisinə tuş gəlirsə, çox şeyləri əsirgəmir. Yadıma mərhum Nüsrət Kəsəmənli düşdü. Onun bir şeiri var. Bizim evdə biri vardı, biri yox. Mahnı da bəstələyiblər buna. Yəni, Allah bir adama hər şeyi vermir. Amma o ki, çox sevdiyi adamlar olur, onu tarazlıqda yaradır. Müxtəlif ölçülər, müxtəlif meyyarlar baxımından. Və düşünürəm ki, Rəbiyyat xanım da bu sevgiyə tuş gəlmiş adamlardan biridir. Nə sevindirir bir gün Rəbiyyat xanımı? Nə kədərləndirir? Məni sevindirən şey çoxdur. Mən yenə bir vətəndaş kimi danışmaq istəyərdim. Çünki bu da tam səmimiliklə deyirəm. Məni sevindirən odur ki, bugün mən gözəl bir dövlətin vətəndaşıyım. Məni sevindirən odur ki, dünyaya da çıxdıqda Azərbaycan adlı bir məmləkəti təmsil edə bilirəm. Məni sevindirən odur ki, ətrafımda məni sevən dostlarım, yaxşı tanışlarım var. Sevindirən odur ki, gözəl övladlarım var. Sevindirən odur ki, qapını açanda üzərimə qaça-qaça gələn nəvəm var. Bunun artıq insana nə sevindirə bilər? Kədərləndirən nədir? Yenə də vətəndaş kimi deyirəm, kədərləndirən hələ millətimin böyük problemi olan Dağlıq Qarabağ problemi. Kədərləndirən odur ki, bugün hələ öz işinə məsuliyyətlə yanaşmayan bəzi insanlar. Kədərləndirən odur ki, zaman keçir. Bəlkə də müəyyən arzuları hələ gerçəkləşdirə bilməmişəm. Belə məqamlar da olur. Ancaq kədərdən kədərə də fərq var. Aha, nədir o fərq? Böyük kədərlə kiçik kədər arasında çox böyük fərq var. Böyük kədər bir başqa şeydir. Kiçik kədərə isə qüssə demək olar. Siz yaşamısınız böyük kədəri? Yəni, müqayisəsini bilirsiniz. Sözsüz. Böyük kədəri yaşamadan, böyük sevincin nə olduğunu duymaq mı olar? Əlbəttə ki, yaşamışam. O kədərin, ancaq bir şey var. İnsanın şuurunda, insanın yaddaşında kədərə yaddaşı var, sevincə yaddaşı yoxdur. Hı-hı. İnsan o kədəri ikinci dəfə yaşaya bilər, gözü dola bilər, ancaq sevinci yox. Ancaq o böyük kədəri ikinci dəfə yaşamamaq üçün o kədərdən bir nəticə çıxardırsan. Böyük kədər deyəndə, məsəl üçün, sizin üçün, Rəbiyyat xanım üçün böyük kədər anlayışı nə deməkdir? Hər bir kəsin həyatında ağrılı məqamlar var. Mənim böyük kədər mənim üçün doğmalarımı itirməkdir. Böyük kədər sevdiklərim insanların həyatından getməyidir. Böyük kədər bəlkə də insanın iç dünyasında nə isə gerçəkləşdirə bilməyib bir dəfəlik sağollaşdığı bir arzudur. Bu kədərdir. Olub belə? Əlbəttə. Olmaya bilərmi? Kim deyə bilər ki, mənim həyatımda elə bir kədərli əqamlar olmayıb? Ancaq olub, ancaq onlar da yenə də dünən idi. Mən həmişə deyirəm, dünənin həqiqəti bugünün həqiqətindən kiçikdir və sabahın həqiqəti qarşısında heç nədir. Sabah bəlkə başqa bir kədər ola biləcək, ancaq mən dünənin kədəri ilə yaşasam, heç sabahın kədərini də qarşılaya bilmərəm. Ancaq Allah insana sabahda kədər qismət eləməsin, mən o mənada demək istəmirəm, heç bədbin ruhda da danışmaq istəmirəm, amma həyatdır. Sevinc də ola bilər, kədər də ola bilər. Ancaq nəyəsə bir nəyinsə üzərində fikrini toplayaraq, yalnız fikrini ona cəlb edərək yaşamaq, yəni o kədəri bir yük kimi daşımaq insanın əlindən sabaha olan inamı alır, insanın olan sabaha olacaq, onun qarşılaşa biləcəyi hər hansı bir məqam qarşısında acizlik yarada bilər, zəiflik yarada bilər. Ona görə o dünən idi. Mən dünənimə qənim kəsilən insanam.
həm sevincinə, həm kədərinə. Sevincinə ona görə qənim kəsilirəm ki, o sevinç, dünənki sevinç məni sanki yatırdır. Mənim əlimdən, yəni dünən mən hansısa bir sevincdirici bir hadisə olub, mən onun təsiri altında yaşayıram, bu günü görmürəm. Kədəri də eyni ilə enerji müəllimdən alır və məni zəiflədir. Ona görə dünənki sevinç də sağ olsun dünən üçün, kədər də. Yəni, yaddan çıxmır, ancaq o dünən idi. Rəbiyyət xanım, təbii ki, elə bir sahədə işləyirsiniz ki, ünsiyyətdə olduğunuz insanlar saysız-hesabsızdır. Amma mənim üçün maraqlıdır, Rəbiyyət xanımın dostları var və o kimlərə dost deyir ümumiyyətlə? Mənə əhatə edən insanlar, siz çox düz deyirsiniz, olduqca çoxdur və hər biri də, hər birinin öz gözəlliyi var. Dost dediyim insanlarına qurur hissi yaşayıram və onlar doğrudan çoxdur. Kimdir sizin üçün dost? Yox, əvvəla dost sözünün elə bir tərifi yoxdur ki, mən deyim ki, dost məhz budur. Dost mənim nöqsanlarımla, mənim müsbət və mənfi cəhətlərimlə qəbul edib, həmişə get yanındayam deyən insanlar. Yəni, onlar qohumlardımı, rəfiqələrdimi, oğlunuzdumu, qızınızdımı? Yox, o cür deyə bilməzdim. Mən deyə bilmərəm ki, kimdir. Ancaq bunların içərisində elə insanlar var ki, o üçün mənim yaxın qohumum da deyil, doğmam da deyil. Ancaq bir daha təkrar edirəm, ruhə mənə yaxın olan, məni anlayan və bir daha ən çətin məqamlarda mənim yanımda olub, qorxma, mən səninləyəm deməyi bacaran insanlar. Var elə insanlar. Onlar mənim sərvətimdir, onlar mənim varım dövlətimdir. Necə ola bilərdi? Özün yaxşı dost olmalısan ki, yanında da gözəl insanlar olsun. Əgər sən kiminsə çağırışına cavab verə bilmirsənsə, kiminsə çağırışına onun yanında deyilsənsə, onda ondan da həmin onun müqabilində heç nə gözləyə bilməzsən. Deməli, mən kiminsə yanındayam ki, mənim də yanımda helə dostlar var, helə gözəl insanlar var. İndi həmin o dostlarla bölüşə, paylaşa bilirsinizmi? Bax, burada da yenə mənim özümün fikrim var. Dostla paylaşa bilirsinizmi? Dostla və nəyinizi paylaşırsınız? Nəsə deyim, dostla gərək sevincini paylaşasan. Çünki kədəri paylaşıb, kədəri, hər bir kədərli məqamı, yaxud belə deyək, çətin məqamları dostla paylaşıb, onu yükləmək də lazım deyil. İnsanların qəribə bir cəhəti var. Həmişə deyinən, həmişə mövcud durumundan ahuzar edən insanlardan uzaqlaşırlar. Onun yanında olmaq istəmirlər. Və buna görə də hər bir çətin məqamla əlaqədar olaraq zəng elə, denən, bu belədir, mənə yardımcı olun. Mən elə şeylərdən qat-qat uzaqam. Mənə sual verəndə, necəsiniz? Mən deyirəm, çox gözəl, çox yaxşı. Heç kəs eşidə bilməz ki, mən deyim ki, mənim bu problemim var və yaxud belə bir məsələ oldu. İnsanları bir daha deyirəm. Zamanımız özü çox mürəkkəbdir. Və bugün hər tərəfdən informasiya, xoş, bəd informasiyalar toplanan bir məqamda kimisə əlavə yükləməyə ehtiyacın yoxdur. Bacarırsan, özün bu çətinliyi dəf etkinən. Amma dostlarınla sevinci paylaşmaqdan gözəl bir şey yoxdur. Çünki nə qədər çox paylaşırsan, o qədər artır. Biliriz, mən nəcəm bunun üzərində bu qədər dayanıram. Çünki, məsələn, mənim təsəvvürümdə siz dəmir ledi belə bir... Mən başlayacağım, bu ledilərə niyə dəmir deyilər? Heç demirlər ki, atlas, bu... demirlər gözəl. Nəsədir, başqa epitet tapaq, gəlin bu... Ledilərə. Yəni, bilirsiniz nə demək istəyirəm? Bu xarakterli xanımlarda insanlara etibar etmək o dərəcəsi çox aşağıdır, hə? Çox aşağı olur. O səbəbdən soruşdum yəni. Yox, əksinə. Əvvəla, bir daha mən qayıdıram, həmin o dəmir ledi. Dəmir ledi əslində bəlkə də bir görüntüdür. Hər bir dəmir ledinin arxasında siz bilsəz nə qədər zərif, duyğulu bir incə xanımdır. Yox, mən görürəm onu əslində. Çünki nəyə gələdir? Çünki bu xanımlar bəzədə nədənsə qorunmaq üçün, nədənsə özünü müdafiə üçün o görkəmi alırlar. Amma iç dünyasında çox zərif, çox incə, həssas, mən özümə görə demirəm qətiyyən, elə o fikirdən qat-qat uzaqam. Ancaq doğrudan da dəfələrlə fikir vermişəm ki, çox güclü qadınların, iş xanımlarının, siyasətdə olan xanımlarından azacaq söhbət etdikdən sonra görürsən ki, yox, bu tamamilə bir başqa adamdır. Cəmiyyət üçün bir görüntü var, amma onun evdə, övladlarının yanında, öz ailəsində, dostların içərisində bəlkə də o qədər zərif bir məxluqdur ki, bir anlığa fikirləşirsən ki, bax, bu saat qapıdan çıxacaq, yəni öz iş yerinə gedəcək və tamamilə bir başqa maska giyəcək, başqa bir görkəm alacaq Və buna, ona görə dəmir ledi deyəndə mənim heç vaxt o sözünə xoşum gəlmir. Xoşum gəlmir ki, qadına desinlər, kişi kimi qadındır.
Kişi kişidir, qadın qadındır. Və ona görə də o qadına bənzəyən kişilər nə qədər eybəcərdirsə, kişiyə bənzəyən qadın da o qədər eybəcərdir. Və bu məşhur ifadədir və böyük mütəfəkkirlər bunu söyləyiblər. Ona görə qadına kişi kimi qadın yox. Mərdlik cins tanımır, etibar cins tanımır, cəsarət və yaxud dəyanət, bütün bunlar heç bir cinsiyyətə görə bölünməməlidir. Bu insandır və əgər o bu şəxsiyyət, o gözəl dəyərləri, dediyimiz o dəyərləri çiynində daşımaq iqtidarındadırsa, kişiliyindən qadından aslında olmayaraq eşq olsun o insana. Təbii ki, ailəniz də sizə dəstək olur. Üç gözəl övladınız var, onlar sizin qürur mənbəyinizdir. Onlara da sizin xasiyyətinizdən hansı cəhətlər keçibmi? Keçib. Böyük oğlumla kiçik qızım, demək olar ki, mənim xasiyyətimin bir hissəsini götürübsə, ortancı da oğlum tamamilə başqa cür. Mən elə gəl ki, yarı-yarı bölmüşəm. Siz bizimlə söhbətdə söyləmişdiniz, qızınızın ad günündə adətən masa ətrafında oturub qeyd eləməkdənsə, hər hansı bir muzeyə getməyə tutaq ki, hər hansı bir... Mən özüm də heç ad günlərini keçirtmirəm. Haradasa olmaq, nəyisə görmək, bilirsiniz, o stol arxasında oturmaq, yemək, içmək bəzi mənim üçün bir o qədər xoşuma gələn bir məqam deyil. Mən elə qonaqlıqları o qədər sevən bir adam deyiləm. Və çox təəssüf ki, belə bir xəsiyyətim və heç toyda da bir saatdan artıq oturmaq iqtidarında deyiləm. Amma çox gözəl rəqs eləyirsiniz. Mən bunu müşahidə eləmişəm. Ola bilər, ola bilər. O avar qanımdan gələn bir məqamdır. Bəli, bəli, bəli. Məhz o havada, bəli. Ancaq qızım da, özüm də biz çox rəsm əsərlərini sevən insanlarıq və dünyanın muzeylərində olmağı da sanki qarşımıza məqsəd qoymuşuq. Və belə bir qənaətə gəlmişik ki, belə bir nəticəyə gəlmişik ki, ən gözəl ad günlərimizi ayrı-ayrı dünyanın ən gözəl muzeylərində keçirək. Mənim özümün evdə də çox gözəl bir rəsm qalereyam var. Çox xoşuma gəlir. Yəni, hər şeydən öncə mən rəsmə almağı, rəsm əsərlərini almağına üstünlük verirəm. Bu, mənə hər şeydən üstündür. Hər hansı bir daş, qaş, geyim, keçimdən, hər şeydən üstün məni sevindirə biləcək gözəl bir rəsm əsərdir. Və deyim ki, Azərbaycanın ən gözəl sənətkarlarının, rəssamlarının rəsm əsərləri məndə var. Yəni, bu bir hobbi də ola bilər, bir... Bəli, hobbi də ola bilər və mən bundan bir fəxr duyuram. Çünki o rəsm əsərlərinə saatlarla dayanıb baxa bilərəm. Və ondan aldığım zövqü heç nəyinə əvəz edə bilməz. Bəs ümumiyyətlə, işdən kənar vaxtlarda nə ilə məşğul olmaqdan zövq alırsınız? Ay, bəxtəvər, mənim işdən sonra nə harada da vaxtım ki? İşdən sonra nə ilə? Nənə nə deyə bilər? Nənə deyə bilər ki, yalnız nəvəmlə oynamaqdan. Azacıq da olsa vaxtım olan kimi dərhal nəvəmin yanına gedirəm, yaxud nəvəm bizə gəlir. Onunla oynayıram, söhbət edirəm, düzdür gəzdirməyə imkanım olmur, amma vaxtımı müəyyən hissəsini ondan keçirtməkdən zövq alıram. Mən elə gəlir ki, bundan artıq gözəl zövq ola bilməz. Demək olar ki, həyatda ən böyük sevinç də elə budur. Hələ ki, budur. Aha, da nə ola bilər daha? Yəni? Yox, bunun üçün budur. Ancaq çox şey ola bilər. Nəvəm böyüyəcək, nəvəm evlənəcək, nəvə toyu görmək arzusundayam. İnşallah. İnşallah. Bugün üçün bu sevincdir. Bugünün sevinci hələ ki, budur. Nəyə görə yaşamağa dəyər? Dünyaya gəldiyinə görə, dünyada öz missiyanı yerinə yetirdiyinə görə biz istəmədən doğuluruq. Maraqla yaşayırıq, həsrətlə ölürük və istəmədən biz bu dünyaya gəlmişiksə, deməli, hansısa bir missiyanı gerçəkləşdirmək üçün gəlmişik. Dünyada heç nə təsadüfən baş vermir. Hər şey bir zərurətdən irəli gəlir. Mənim də sizin də bu dünyada olmağımız, bizim bugün sizinlə bu söhbətimiz, bu da bir tarix, hər hansı bir zərurətin nəticəsidir. Deməli, belə lazımdır. Mənə verilən o böyük lütfkarlıqla mənə verilən bu ömür payını boş xərcləməyə nə haqqım var, nə imkanım var. Deməli, mən gəlmişəmsə, mənim qarşımda duran hər hansı bir məqsədi ləyaqətlə yerinə yetirib, ləyaqətlə də bu dünyadan köçməliyəm. Başqa cür ola bilməz. Əmanətə xəyanət etməzlər. Mənim əmanətim isə Allah ulu tanrının mənə verdiyi bu ömür payıdır. Mən bu əmanəti çox yüksək qiymətləndirirəm. Təşəkkür edirəm. Biz bitirdik. Elə bu? Rəbiyyət xanımın söhbətin bu məqamda sona çatdığına təəccüblənməyi yəqin ki, təbiidir. Çünki sözün düzü biz də bu görüşün bitməsini heç istəmirdik. Amma hər bir gözəl işin axırı olduğu kimi, bu proqramın da sonu bəlli idi.
Rəbiət xanımın zahiri gözəlliyindən başqa, insanı onda cəlb edən xüsusiyyətlər, onun ağlı, müdrikliyi, məşğul olduğu işdə böyük peşəkarlığı, hər tərəfli bilikləri, bütün bunları maraqlı təqdim etmək bacarığı və ən əsası, qeyri-adi xarizmasıdır. Bu səbəbdəndir ki, bunların təsiri altına düşənlər Rəbiət xanımla ünsiyyətdən doya bilmir.